videoya keçməzdən əvvəl kanala abunə olmağı və videonu bəyənməyi unutmayın. Videonu bəyənək ki, daha çox insan xəbərdar olsun. Şərhlərdə öz fikirlərinizi yazmağı unutmayın. Xankəndidə qanunsuz fəaliyyət göstərən separatçı terrorçu rejimin başçısı Araik Arutyunyan yerli əhalini silahlanmağa çağırıb. Yeni Sabah Az Rusiya mediasına istinadən xəbər verir ki, Arutyunyan bildirib ki, bölgədə yaranmış gərginlik əhalinin fərdi şəkildə silahlanmasını zərur edir. O, bunun üçün silah saxlamaq haqqında qanuna dəyişikliklər olunacağını bildirib. Rusiya Prezidenti Vladimir Putinə minnətdarlıqla yekunlaşan müraciətdə Araik Rusiya Federasiyasının sülh məramlı kontingentinin verdiyi hərbi siyasi təminatlardan istifadə edərək, əhalinin təhlükəsizliyini ardıcıl surətdə yaxşılaşdırmaq üçün mümkün olan hər şeyi edəcəyik deyə qeyd edib. Azərbaycanda və dünyada baş verənlərdən xəbərdar olmaq istəyirsinizsə kanalımıza abunə olub videonu bəyənməyi unutmayın.